Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Dövlət Sərhəd Xidmətinin zabiti faciəli şəkildə vəfat edib. Belə ki, Yeni Sabah azı istinadən xəbər veririk ki, ötən gecə Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin Cənub Regional Şöbəsinin əməkdaşı Baş Leytenant Əli Hüseyn Əlizadə Astaradan Lənkərana gələrkən rayonun Dəhnə kəndi ərazisində idarə etdiyi Mercedes markalı avtomobillə qəzaya düşüb. Qeyd edək ki, Əli Hüseyn Əlizadə ATV-nin tanınmış aparıcısı Vüsalə Əlizadənin qardaşıdır. Allah rəhmət eləsin. Türkiyədə sel fəlakətindən ölənlərin sayı 62 nəfərə çatıb. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Məlumata görə Kastamonu'da 52, Sinop'da 9, Bartın'da isə bir nəfər həyatını itirib. İtkin düşən 77 nəfərin axtarışları davam etdirilir. Gün ərzində baş verən ən son xəbərlərdə məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.